Hazırda 60'dan çox ölkə və ya ərazi Azərbaycan pasportunu vizasız ya da vizanı girişdə təqdim etməklə qəbul edir. Bu siyahıda Avrasiya ölkələri üstünlük təşkil edir. Azərbaycanlıların ən çox üz tutduğu yerlərə Rusiya, Ukrayna, Moldova, Gürcüstan, Belarus, Albaniya, Qırğızıstan, Tacikistan və Özbekistan kimi ölkələr daxildir. Adı çəkilən dövlətlər 90 günə qədər Azərbaycana heç bir viza tələbi irəli sürmür. Türkiyə, Qazaxıstan, Malayziya, Maldiv adalarında isə bir aya qədər vizasız qalmaq olar. Turizm agentliklərindən bildirirlər ki, həm vətənlilərimizin vizasız gedə biləcəyi ölkələrin sayı kifayət qədər olsa da, səyahət baha başa gəldiyi üçün tələbat daha çox qonşu ölkələrədir. Ən çox vizasız tələbat olan ölkələr Şri Lankadır, ən çox bilirsiniz ki, Türkiyədir, Gürcüstandır, Rusiyadır. Montenegro'ya ən çox tələbat var, amma qiymətlər normaldır. Yəni, iki nəfərin rahat istirahətə getməsi üçün ən azı 1500 dollar lazımdır. Bu, səyahət paketi üçün. Amma orada özünüz bilirsiniz ki, həmin Avropa ölkələri çox da ucuz sayılan ölkələrdən deyil və ona görə cib xərci onlarda daha çox lazım olduğu üçün insanlar daha çox müraciət etmirlər. Paytaxt sakinləri arasında keçirdiyimiz sorğunun nəticələri göstərdi ki, əhalinin viza tələb etməyən ölkələrlə bağlı məlumatı azdır. Vizasız səyahət deyərkən, insanların ilk ağına gələn ölkələr qonşu Türkiyə və Gürcüstan olur. Ora getmək nisbətən daha rahatdır digər ölkələrə baxanda. Yəni, düz ora hələ ki getməmişəm, inşallah gələcəkdə qismət olsa fikrim var, hələ ki tələb olduğum üçün yəni, bir o qədər. Necə deyim, bahadır, həm də qiymətləri. Yay günlərində insanlar daha çox Avropa ölkələrinə istirahətə gedirlər, yəni Asiya ölkələrinə gedən görməmişəm. Mən bildiyimə görə də, eşitdiyimə görə də Avropa ölkələrində Montenegro vizasız ölkələr deyəsən, viza qəbul tələb etmir. Orada getmək çox bahadır, reislər çox baha olur. Onun görə də ora getmək biraz imkansızdır. Qrup yoldaşlarım, tanışlarım da istirahətə Gürcüstana gedirlər. Xarici İşlər Nazirliyinin rəsmi saytında Azərbaycan vətəndaşlarının vizasız gedə biləcəyi ölkələrin siyahısı mütəmadi olaraq yenilənir. Nazirlikdən bildirdilər ki, ayrı-ayrı ölkələrin viza tələbləri fərqlənir. Bəzi ölkələr mövsümü olaraq da viza tələbini aradan qaldıra bilir. Buna görə, hər hansı səfəri planlaşdırmazdan əvvəl son vəziyyət barədə məlumatı bu ölkənin diplomatik nümayəndəliyindən almaq lazımdır. Nazirliyin rəsmi saytında isə daimi olaraq viza rejimini ləğv edən ölkələrin siyahısı yerləşdirilir. Viza tələbi diplomatik, xidməti və adi vətəndaşlıq pasportuna sahib olmaqdan asılı olaraq dəyişir. Xəyli Əziz, Namiq Həsənli, Əli Surxayoğlu, CBC.